Ümummilli lider Heydər Əliyevin anadan olmasının 100 illik yubileyinə təsadüf edən Azərbaycan polisinin yaranmasının növbəti il dönümü münasibəti ilə Daxili İşlər Nazirliyinin şəxsi heyəti Fəxri Xiyabana gələrək Ulu Öndərin abidə kompleksi önünə təçiçək dəstələri düzüblər. Görkəmli oftalmoloq alim Akademik Zərifə xanım Əliyevanın xatirəsi ehtiramla yad edilib. Respublikanın ərazi bütövlüyü və suverenliyi uğrunda canlarından keçmiş mərd mübarizlərin uyuduğu Şəhidlər Xiyabanı da ziyarət olunub. Silsilə tədbirlər Daxili İşlər Nazirliyinin Polis Akademiyasında davam edib. Burada Nazir General Polkovnik Vilayət Eyvazovun iştirakı ilə Polis gününə və 2022-2023-cü tədris ilinin buraxılışına həsr olunmuş təntənəli mərasim keçirdi. Tədbirdə əvvəlcə xalqımızın ümummilli lideri Heydər Əliyevin, habelə Respublikamızın ərazi bütövlüyü uğrunda şəhidlik zirvəsini ucalmış və xidməti vəzifələri yerinə yetirərkən həlak olmuş polis əməkdaşlarının xatirəsi yad olunub. Sonra Peşə Bayramı münasibətilə Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı Cənab İlham Əliyevin təbriklərini və ən xoş arzularını şəxsi heyətə çatdıran General Polkovnik Vilayət Eyvazov, ötən 105 ildə polisin keçdiyi şərəfli və zəngin xidmət yolundan yaratdığı dəyərli ənənələrdən danışıb. Həmçinin dövlət başçısı Cənab İlham Əliyevin xüsusi diqqət və qayğısı sayəsində Daxili İşlər Nazirliyinin fəaliyyətinin və infrastrukturunun təkmilləşdirilməsi, o cümlədən maddi texniki bazasının və qabaqcıl texnologiyalarla təchizatının müasir dövrün tələblərinə və standartlarına cavab verən səviyyəyə çatdırılması, əməliyyat xidməti fəaliyyətinin vətəndaş məmnunluğunun təmini prinsipləri üzərində qurulması ilə bağlı həyata keçirilmiş tədbirlər vurğulayıb. Hər bir şəxsin qanuni mənafeyinin, hüquq və azadlıqlarının etibarlı təmin olunması üçün davamlı tədbirlərin həyata keçirildiyini, vətəndaşlarımızın da bəhrələndiyi çoxsaylı məlumatlandırma, maarifləndirmə sistemləri istifadəyə verildiyini qeyd edib. Polisin professionallığının yeni keyfiyyət səviyyəsinə yüksəldilməsi istiqamətində sistemli tədbirlərin görülməsinin, bütövlükdə xalqa xidmət funksiyalarının daha təkmil icrası üçün əlavə tədbirlərin həyata keçirilməsinin başlıca vəzifələr olduğunu şəxsi heyətə çatdırıb. Qazanılan uğurlarda Azərbaycan polisinin müasir dünya görüşlü yeni nəslini yetirən Polis Akademiyasında xüsusi rolunu qeyd edən Vilayət Eyvazov, təhsili başa vurmaları münasibəti ilə məzunları və valideynlərini təbrik edib. Gənc zabitlərə tövsiyələrini verən nazir, qarşıda onları insanların həyatını, qanuni mənafelərini, xalqımızın əmin amanlığını, təhlükəsizliyini təmin etmək kimi şərəfli bir vəzifənin durduğunu, xidmət yolunun uğurlu olması üçün mükəmməl biliklə yanaşı, müasir düşüncə, xüsusi bacarıq, möhkəm iradə və dözümün tələb olunduğunu və daim vəzifə borcuna və andına sadiq qalacaqlarına, polis adını və onun nüfuzunu uca tutacaqlarına inandığını bildirib. Nazir xidməti vəzifələri icrasında daxili işlər orqanlarına hər zaman yardımcı olan, polisin peşə bayramının sevincini bölüşən vətəndaşlara, daxili işlər orqanlarının veteranlarına, dövlət qurumlarının rəhbərlərinə və əməkdaşlarına, qeyri-hökumət təşkilatlarının və medianın nümayəndələrinə təşəkkürünü bildirib. General Polkovnik Vilayət Eyvazov təntənəli mərasimin iştirakçıları adından Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı Cənab İlham Əliyevi əmin edir ki, öz anduna həmişə sadiq olan daxili işlər orqanları bundan sonra da vətənə və xalqa şərəflə xidmət edəcək, bu yolda qüvvə və bacarığını əsirgəməyəcək. Təntənəli tədbir şəxsi heyətin mətin addımlarla tribuna qarşısından keçidi ilə yekunlaşıb.